hazır əsəbdən gülürəm, hisslənirəm. Ekran bölüşəm, bəyən uşaqlar. Zəifsən, zəif. Ola bilər, təzə açmışam, bilmək olmaz. Təzə açmışsan, yalanla danışırdın, 3000 adamla qoşulub mənlə. Ay, xəstə, sən açan, Allah and olsun, sən gəlməmişdən 5 dəqiqə qabaq açmışam. Ha, mən elə açdım, sən qoşdu. Bir, iki, üç, pa! Neyse, sakitəm. Boş verək. Üçü qız uşaqlar. Dalaşmayaq. Dalaşmayaq. Yola verək. Üçü kişi. Üçü kişi, üçü kişi, qaqa, üçü kişi. Gəlin görək bir dənə. Bir dənə qəşəyə deyə gələk. Niyə heç kəs yoxdur? Əsəbləşirəm. Ay bala, bir adam yoxdur bu üçü qızı bir dənə bura. Bir dənə üçü kişi. İç uluyub üstümə. Opa, Ayaq hanım. Sağ ol, Ayaq hanım. Vasif, çox sağ ol. Ne qədər yaxşı oğul var. İso, çox sağ ol. Kimsə siz çox sağ ol. Bir dənə keçəydim, nə olar? Sabina, çox sağ ol. Zırt keçərik. Partladaram. Kıplarla keçə bilərik. 3100 nəfərik. 3000 nəfərik. Tıklayın da bir dənə. Şöyle, ekran tıklayın bir dənə. 2500 nəvə, bir dənə ekran bəyənə, xaş eləyirəm. Ləman, arvadım mənə üz verir. Arvadın nömrəsini ver mənə, mən zəng edib arvadından xaş eləyirəm, üz verərsən. Şakura, Nali, sağ ol səni, Şakura. Vəkiləm də mən burada. Ver arvadın nömrəsini mənə. Bu nə deyirə, arvad nədir, zat nədir? Sən nə danışırsan, sən nəyə balasın mən izləyicimlə nə danışıram? Heç nə. Deyir, arvadın məndən danışmır, deyirəm, arvadın nömrəsini ver mənə. Hə, deyir, hə, bildim, hə. Barışdırırsan, ləman o işlərə baxır, uşaqlar. Duadır, dadıdır, ondan sonra barışdırmaqdır, dalaşdırmaqdır, hamısı ləmanlıq. Ay, bilə, sən o qızmaşdırır mənim, sən mənlə eləmsən, onları nə bilirsin? Mən insanın üzrə baxan kimi biləm də. Yalancı indi, bıraxacam, ha. Sən onu həyatı boyu eləyəməzsin. Bıraxacam, bıraxsın altın. Vay, dədəm var. Aya, mənim adımı qoymuşsan. Qaqliti. Allah bilir elə.